Salam əziz kanal izləyicilər, bu gün sizlərə Binəqədi qəsəbəsində gördüyünüz kimi belə bir gözəl paket kupçalı həyət evimiz satılır. Evimiz 2 mərtəbədən ibarətdir. Gördüyünüz kimi qarşısında obyekt var. İstəsəniz maşın qarajı da eləyə bilərsiniz, obyektimiz istifadə edə bilərsiniz. Evimizin görünüşüdür, zəhmət olmasa çəkək. Belə bir həyətin görünüşü var. Həyətin də əlavə mətbəxi var. Zəhmət olmasa çəkək, ətrafı göstərək. Gördüyünüz kimi belə bir mətbəxdir. Birinci mərtəbənin giriş hissəsidir. Bayaq dediyim kimi istəsəz obyekt eləyə bilərsiniz, maşın qaraj kimi də istifadə edə bilərsiniz. Burada da əlavə bir dənə otaq var. Burada da yine bir yataq otağı hazırdır. 6 yataq otağıdır obşi. Burada isə birinci mərtəbənin sanuzelidir. Burada əlavə qardırofudur. Qalxaq evimizin ikinci mərtəbəsi ilə tanış olar. Evimizin ikinci mərtəbəsində giriş hissəsində zəhmət olmasa tərəfi çəkib göstərək. Burada yerləşir evimizin sanuzeli ikinci mərtəbənin. Burada yerləşir bir yataq otağı. Bir də bir yataq otağı çox səliqəli. Burada yerləşir ikinci bir yataq otağı, ikinci mərtəbənin. Burada da bir yataq otağıdır. Burada da yerləşir evimizin mətbəxi. Belə bir çox səliqəli mətbəxi var, gördüyünüz kimi. Evimiz yerləşir Binəqədi qəsəbəsində, marşrut dayanacağına tam yaxın, paket kupçalı, gördüyünüz kimi 6 otaqlı həyət evimiz satılır. Bu evlə bağlı, qiymətlə bağlı kimin sualları varsa, yalnız bizimlə aşağıdakı nömrələrlə əlaqə saxlayın. Sağ olun, salamat qalın.